Amerika Birləşmiş Ştatlarında səfərdə olan Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev, Oklahoma ştatının qubernatoru Kevin Steet və Milli Qvardiyasının rəisi brigada-generalı Tomas Mancino ilə görüşüb. Azərbaycan ordusunun hərbi qulluqçularının beynəlxalq sülh məramlı əməliyyatlarda iştirakından danışan general-polkovnik Kərim Vəliyev, Azərbaycanın üzərinə götürdüyü vəzifə və öhdəlikləri layiqincə yerinə yetirərək Əfqanıstandan sülh məramlı çıxaran son tərəfdaş ölkələrdən biri olduğunu qeyd edib. Tərəflər ştatla tərəfdaşlıq proqramı çərçivəsində Azərbaycan ordusu ilə Oklahoma ştatının milli qvardiyası arasında keçirilən birgə tədbirlərə dair ətraflı fikir mübadiləsi aparıb, qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər.